Bir insan görürsen namaz kılmır, oruç tutmur. Evvelen İslam əxlaqında belə bir insanlardan qaçmaq, bu tərz insanlardan uzaqlaşmaq əxlaqı cəhətdən bəyənilmir. Əksinə, bugün hər bir namaz qılanın vəzifəsidir ki, namaz qılmayanın yanında daha çox olsun. Hər bir oruç tutanın vəzifəsidir ki, oruç tutmayan insanların içində çox olsun. Amma özü günaha batmadan, batmayacağına əmin olaraq. Bizə bu vəzifədir. Birinci, əxlaqi cəhətdən bu cür insanlardan qaçmazlar. İkincisi, bu cür insanlara eləyəcəyimiz ən vacib kömək, birinci ona Allahı başa sal. Xaliqi vəsf elə. Ən böyük duadır xaliqi vəsf eləməyi bacarmaq. Ən iki, ən kəskin duadır xaliqi nə qədər vəsf eləyə bilirsən. Bax, Əmirül Möminin aleyhissalamın xütbələrinə. Dürr-ü Nəcəfini xaliqin vəsfini verir. Deyir, gəl mən gördüyüm Allahı sən də gör. Gəl mən gecələr ağladığım Allah üçün sən də ağla. Gəl həyatı anla, ağla. Başa düş, niyə yaranmısan? Əleyhissalamın vilayəti həzrətin gözündə heç zərrə qədər özünü bəyənmə təsirləri qoya bilməz. Peyğəmbərin peyğəmbərliyi onun özünü bəyəndirə bilməz özünə. Əksinə, mərhum Nəraqi bir hədis yazıb Peyğəmbər Əkrəmdən sallallahu aleyhi və aleyhi və səlləm. Çox ruh tərpədən sözdür. Çox ruh tərpədən sözdür, başa düşən insan üçün. Ümmətimin qəlbinə qara qüvvə hakim olmasaydı, mən gördüyümü görərdilər, mən eşitdiyimi eşidərdilər. Yəni, sən, mən, biz hamımızın içinə Allah bu istedadın toxumunu qoyub, icazəsini verib, getmirəm, bacarmıram, alınmır, səbəb özüməm. Bu məsələnin başqa tərəfidir. Bu sözlərim müqəddimə olsun, mübarək Ramazan ayının orucunu şövq ilə tutmağımıza, tutmayanları, bunun əmrini verəni tanıttırmaqla tutma meydanına çağırışımız var. Kimdir bunu əmr eləyən? Bu necə bir Allahdır? Hökmün ləzzəti hakimi tanımaqdan keçir. Hökmün hörməti hakimin hörmətindən keçir. Bir adam namaz qılmırsa, onun Allah tanımasında boşluq var. Onun insan kimi pis insan olduğunu demək olmaz. Deyə bilməzsən ki, o pis insandır, ölümə məhkum insandır. Xeyr, İslam belə bir mədəniyyət öyrətməyib bizə. Bir insan xristiyan da ola bilər. Sözümü qəribçiliyə salmayın. Xristiyan ola ola yaxşı bir insan ola bilər. Ümumi insani dəyərlər ki, orada məzhəb, irqçilik, nə bilim, dil, rəng, yaş bilinmədən Allah bütün bəndələrinə paylayıb, o cür baxanda bir xristiyan da yaxşı insan ola bilər. Allah tanımasında problem ola bilər amma. Bugün bir insan oruç tutmursa, deməli orucun əmrini verən hakim onun baxışında elə də güclüdür. Çünki insanı yaşadan rəftarları və rəftarlarının əsl qaynağı olan etiqadıdır. Həyatımız etiqadımızın üstündə qurulur. İnanclarımızın və ya inanmadıqlarımızın əsasında qururuq. Həyatımızı, işimizi, dostluğumuzu, hər şeyi. Ona görə birinci sağlam etiqad lazımdır və sağlam etiqadı təmin eləmək üçün birinci Allaha nisbətdə etiqadımız düzəlməlidir. Rabbana, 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 Əfriq aleyna sabra və thəbbit
أقدامنا وانصرنا.